Siz vurguladınız ki, burun əməliyyatları Azərbaycanda çox populyardır, çox rast gəlinir, daha çox tələb olunan bir əməliyyatlardır. Amma eyni zamanda bir vacib bir məsələ də var. Valideynlər tez-tez kiçik uşaqlarının burun tıxanıqlığından danışırlar və burun əməliyyatlarının zərər olduğunu dilə gətirirlər. Məsələn, burada ola bilər ki, uşağın burnunda burun polipləri ola bilər və yaxud da başqa bir problem ola bilər. Və valideynlər arasında həkimlərə müraciətlər artıb. Mən bunu öz çevrəmdən, tanışlarım arasından da görürəm ki, uşağı daha tez burun əməliyyatı elətdirmək istəyirlər. Qorxurlar ki, onun üst sənəsində sonradan böyüdükcə deformasiya ola bilər, bəzi başqa həkimlər onları qorxurlar və getdikcə daha problemlər yarana bilər. Buna istəyirəm bir aydınlıq gətirərdiniz ki, uşaqlar nə zamana qədər gözləməlidirlər, yeni yetməliliyin daha erkən çağında mı, yoxsa hansı yaşlarda? Uşaqlarda burun əməliyyatları ilə ilk öncə qeyd edək ki, burun tənəffüsünə mane olan problemləri adlarını qeyd edək. Uşaqlarda ən çox rast gəlinən burun tənəffüsünə mane olan xəstəlik burunda olan adenoidlərdir. Türklər ona geniz əti deyir, biz adenoidin vegetasiyası deyirik, bəzən adenoiddir. Bu, arxa burun əti deyək. Sadə dillə uşaqlar yatanda ağza çıxır. Bəli, onun səbəbidir. Bu adenoidlər burun udlaqda yerləşir, yəni tam burunun içərisində deyil. Burundan boğaza düşən yerdə arxa divardadır. O adenoidin 3, bəzi ölkələrdə 4 dərəcə deyirlər. Burun yolunu, burun udlağı yuxarı hissəsini tam olaraq, hissəvi olaraq, tam tutmasından asılı olaraq onu dərəcə bölürlər. Uşaqlar əgər yatarkən ağız açıq yatmaları varsa, xoruldamaları varsa, ağızdan suyun ifrazatı varsa, hətta üz quruluşları biraz uzunsov olmuşsa, məktəbdə dərslərin yaxşı oxumursa, yaddaş problemləri varsa, gecələr sidik açırma falan, o zaman valideyn mütləq adenoidin olmağından, yəni burun əti olmağından şübhələnməlidir. Həkimə aparmalı uşağı. Bu çox vacibdir, çox ciddi bir şərtdir. Hətta üz quruluşunda da ciddi dəyişiklər olur, dişlərin inkişafında da problemlər olur. Bəzən bu yanaq dodaq şırımı belə sifət o qədər uzunsov olur ki, ona adenoid sifət el arasında as sifət deyə müraciət edirlər, yəni üz quruluşuna görə. Vaxtında aparmaq lazımdır uşağı həkimə. Əgər həkim orada, indi şükür Allaha, endoskoplar var, müasir müayinə metodları var. Adenoidi gözlə, kamera qarşısında həm valideyn, həm həkim görür. Və nə qədər burun udlağı tutmasını da görür, uşağa nə qədər mane olmasını da görür. Və adenoid varsa, yaşından asılı olmayaraq, təbii ki, uşaqlardan söhbət gedir. 2 yaşdan sonra etmək daha məsləhətdir, ümuman ehtiyacı altında olduğunu nəzərə alaraq. Adenoid problemi varsa, mütləq adenoid əməliyyat olunmalıdır. Adenoidektomi əməliyyatı deyirik, ümuman ehtiyacı altında. Böyüməyinə ehtiyac yoxdur. Bəli, onun böyüməyinə. Zaten adenoid varsa, 12 yaşa qədər böyük uşaq, əksər uşaqlarda sorulma prosesi gedir. Amma o 12 yaşa qədər ciddi fəsadlar verir. O fəsadların qarşısını almaq üçün burun əti adenoid olan uşaqları vaxtında əməliyyat etmək lazımdır. Bunun yanında başqa problemlər də ola bilər. Allergiyadan doğan burun balı qulaqlarının hipertrofiyası ola bilər, yüngül sinüzit əlamətləri ola bilər, hipertrofik rinit əlamətləri ola bilər. Hətta burun badamcıqlarının, daha doğrusu damaq badamcıqlarının 4-cü dərəcəli hipertrofiyası o qədər böyük ola bilər ki, onlar da yolu daralda bilər. Amma tanzilektomi əməliyyatının 4 yaşdan sonra olması tövsiyə olunur, immun sistemin zəifləməsi ilə bağlı, tam formalaşmaması ilə bağlı olaraq. Bu başqa bir mövzudur, uşaqlara aid olan bir hissəsi idi. Bununla yanaşı, burun kəpər əyildiyi varsa uşaqlarda, uşaqlarda çox hallarda gözləməni tövsiyə edirlər. Əgər nəfəsə ciddi şəkildə mane olmursa, ciddi şəkildə tənəffüs pozunluğu vermirsə, uşaqlarda bir qədər gözləmək məsləhətdir. Kəpər əyriliyinə görə. Kəpər əyriliyinin 13-14-10 yaşdan sonra olunması tövsiyə olunur normal halda. Amma nadir hallarda o qədər ciddi bir kəpər əyriliyinə, ciddi problemlərlə rastlaşmışıq ki, 9-10 yaşında bunun adı pediatrik septoplastikadır, əməliyyatın adı. 9-10 yaşında belə daha aşağı yaşlarda da, nadir hallarda pediatrik septoplastika əməliyyatı etmək mümkündür. Burunun estetik əməliyyatı isə
üst tikletinin tam formalaşmasını nəzərə almaq şərtilə xanımlarda 16, bəylərimizdə isə 17 yaşdan sonra olunması tövsiyə olunur.